Əzim fəallıq, ruh yüksəkliyi. Qarabağ İqtisadi rayonunda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı etiraz aksiyası bu əhvalda davam edir. Artıq 65 gündür tələblər dəyişmir. Azərbaycan torpaqlarında ekoloji terrora son qoyulması tələb olunur. Bizim niyyətimiz ekoloji cinayətlərə son verilməsi və ekoloqlar monitoring qrupunun oralara göndərilməsidir və biz qalib gələcəyimizə inanırıq. Artıq 65 gün olmasına baxmayaraq çox böyük motivasiyalıq, bizdə ruh düşkünlüyü qətiyyən yoxdur havanın soyuq olmasına baxmayaraq və tələblərimizi yerinə yetirənə qədər buradayıq. Yolun hər iki istiqamətində, elə mənim hazırda dayandığım Laçın və yolun əks istiqamətində bax bu gördüyünüz mənzərə var. 65 gündür gecə gündüz demədən fasiləsiz olaraq qarlı, şaxtalı, yağışlı havada ekofəallar, vətəndaş cəmiyyəti könüllüləri, QT mənsubları məhz açıq hava altında öz etirazlarını davam etdirirlər. Etirazların keçirildiyi yolda nəqliyyatın hərəkəti maniyyəsizdir. Beynəlxalq Qızıl Xaç Komitəsinə və Rusiya sülh məramlarına məxsus avtomobillər dinc aksiya keçirilən ərazidən sərbəst hərəkət edirlər. Aktiv ekologlar olaraq tələbimiz odur ki, monitorinqlər, həmin ərazilərdə monitorinqlər keçirilsin və bu monitorinqin nəticələrini biz ictimaiyyətə təqdim eləyək. Ekoloji aksiya başladığı ilk gündən Regional İnkişaf İctimai Birliyi könülləri aktiv olaraq öz etiraz səslərini ucaldır və vətənimizdə illərdir davam edən ekoloji cinayətlərə son qoyulmasını tələb edirlər. Tələblərimiz yerinə yetirənə qədər də biz buradayıq. Torpaqlarımızda törədilən ekoloji cinayətlərin qarşısını almaq üçün yorulmadan mübarizə aparırıq. Hər keçən gün daha böyük amma səsimizi ucaldırıq. Artıq bütün dünya bizim bu ekoloji aksiyamızdan xəbərdardır. Aksiya tələblər yerinə yetirilərədək davam edəcək. Nübar Rızayeva, Elnur Tofiq, Əfsanə Mehdiyeva, AzTV xəbər.